Amerika Birleşmiş Ştatlarında qar çovğunu azı 27 nəfərin ölümünə səbəb olub. Yerli mənbələrin məlumatına görə ölənlərin bir neçəsi yolların buz bağlaması yüzündən baş vermiş avtomobil qəzalarında həyatlarını itiriblər. Bildirilir ki, 1 milyon 600 minə çox sakin işıqsız qalıb. Sinoptiklər havaların bir müddət şaxtalı olacağını bəyan edir. Hakim dairələr isə vətəndaşları ehtiyatlı olmağa və mümkün qədər evlərini tərk etməməyə çağırır.